hər vaxtınız xeyir. Bundan sonra Real TV-də həm də tibb xəbərləri ilə efirdə olacağıq. Qısaca məlumat verim ki, verilişimizdə Azərbaycanda eləcə də dünyada tibb sahəsində baş verən ən son yeniliklərdən xəbər verəcəyik. Elə ilk yeniliklə bağlı deyim ki, sentyabrın 1-də paytaxtda beynəlxalq Məlhəm Hospitalı fəaliyyətə başlayıb. Hospital Nizami rayonu Cəmşid Naxçıvanski küçəsi 433-də yerləşir. Daha dəqiqi hamının 8-ci kilometr bazarı kimi tanıdığı ərazinin arxa hissəsindədir. Məlhəm Beynəlxalq Hospital Nizami rayonu Cəmşid Naxçıvanski küçəsi 433 ünvanında yerləşir. 5 mərtəbədən ibarət xəstəxananın qarşısında 200 yerlik qapalı avtodayanacaq mövcuddur. Xəstəxana tam profilli xəstəxana olaraq fəaliyyət göstərir. Burada ürək damar cərrahiyyəsi, kardiologiya, mama ginekologiya, neontologiya, pediatriya, radiologiya, təcili tibbi yardım, reanimasiya, ümumi cərrahiyyə, ortopediya, travmatologiya, neyrocərrahiyyə, qulaq, burun və boğaz xəstəlikləri, göz xəstəlikləri, urologiya, anesteziologiya, daxili xəstəliklər, gastroenterologiya, kosmetologiya, hemodializ, nevrologiya, şua diagnostikası, tibbi laboratoriya, stomatologiya, fizioterapiya reabilitasiya, mərkəzi sterilizasiya kimi tibbi xidmətin təşkili üçün lazım olan bütün sahələrin fəaliyyəti nəzərdə tutulub. Xəstəxanada ümumilikdə 620 nəfərdən ibarət işçi heyət çalışır ki, bunlardan 120 nəfəri həkim, 270 nəfəri orta tibb işçisi, 230 nəfəri isə qeyri-tibb personaldır. Yerlik xəstəxana Amerika Birləşmiş Ştatları istehsalı olan çox funksiyalı Hill Room marka yataqları ilə təchiz olunub. Kardiologiya şöbəsində ən son model olan bütün lazımi avadanlıqlar quraşdırılıb. Şöbədə CardioLine markalı stres test və kardioqrama cihazları mövcuddur. Koronar arteriyaların anjiografiyası, koronar arteriyalarda darlıq zamanı invaziv üsulla balon və ya stent tətbiqi, periferik arteriyaların anjiografiyası, periferik damar darlıqlarında balon və ya stent müdaxiləsi kimi prosedurlar həyata keçiriləcək. Əməliyyatxana bloku Makel şirkəti tərəfindən xüsusi təchizatla tam təmin olunmuş 8 otaqdan ibarətdir. Ürək cərrahiyyəsi üçün nəzərdə tutulmuş 2 ədəd süni ürək ağciyər pompası ilə təchiz edilmiş əməliyyat otağı həmçinin orqan transplantasiyası üçün xüsusi əməliyyat otağından ibarətdir. İ
ginekologiya şöbəsində ən son tipli avadanlıqla təmin olunan və normal doğuş üçün nəzərdə tutulan iki zal mövcuddur. Bundan başqa, xüsusi olaraq yeni doğulmuşlar üçün 4 ədəd küveys, 1 ədəd transport küveys, fototerapiya cihazı, 2 çarpaylıq böyüklər üçün reanimasiya otağı və 10 çarpaylıq ginekoloji stasionar otaq mövcuddur. İntensiv terapiya üçün xüsusi funksiyalı Hill Room marka yataqlar quraşdırılıb. Reanimasiya şöbəsində 16 normal, 1 izolyasiya çarpayıdan ibarət ümumi reanimasiya şöbəsi, 9 çarpayıdan ibarət kardioloji reanimasiya və şöbədə ECMO cihazı, 14 ədəd süni tənəffüs cihazı, mərkəzi tibbi monitorizasiya sistemi, EKG və defibrillator cihazları quraşdırılıb. Yeni doğulmuşlar üçün 4 küveysdən ibarət reanimasiya mövcuddur. Təcili yardım şöbəsində 3 çarpaylıq müayinə və müşahidə otağı, həmçinin kiçik cərrahi müdaxilə üçün əməliyyat otağı mövcuddur. Ambulans və evdə xidmət üçün xüsusi avtomobillər ayrılıb. Qulaq-burun-boğaz şöbəsində tam təchizatlı müayinə kabineti və audiometriya otağı hazırlanıb. Oftalmologiya şöbəsi tam təchizatlı oftalmoloji müayinə masası ilə təchiz olunub. Laboratoriya şöbəsində avtomatlaşdırılmış analizator sistemi və mikrobiologiya laboratoriyası mövcuddur. Laboratoriyanın bütün aspektlərində, yəni biokimya, klinik biokimya, protein biokimyası, mikrobiologiya, moleküler mikrobiologiya, genetika, moleküler genetika və s. sahələrdə bir ölçüdə mövcud ola biləcək bütün klinik laboratoriya sahələrində xalqımıza xidmət edəcək. Radiologiya şöbəsi ən son model texniki avadanlıqlarla təchiz olunub. Yeni açılmaqda olan klinikamızın bütün şöbələrində olduğu kimi radiologiya şöbəsi də tibbin ən son avadanlıqları ilə təchiz olunmuşdur. Radiologiya şöbəsi ümumiyyətlə iki əsas bölmə və ya hissədən ibarətdir və şəxsin tərəfindən hər ikisi icra olunmaqdadır. Bunlardan ilki tibbi görüntüləmə üsuludur. İkinci üsulu olan invaziv diaqnostika üsuludur. Bu üsul ilkində sadaladığımız tibbi görüntüləmə üsullarından və buna əlavə olaraq da bir də anjiografiya cihazından istifadə edərək həm müalicələri, həm də diaqnostikaları yerinə yetirməkdəyik. Klinikamızda tibbin ən son avadanlıqları və həmçinin Almanya kimi qabaqcıl ölkələrin firmalarına aid olan Siemens şirkətinə məxsus avadanlıqlarla təchiz olunmuşdur. Hədəfimiz xalqımıza keyfiyyətli xidmət göstərməkdir.
Həmçinin xəstəxanada mərkəzi tibbi qaz sistemi və pnevmatik poç sistemi də quraşdırılıb. Cəmaşırxana, yeməkxana və iki ayrı mərtəbədə kafeteriyada ziyarətçilərin ixtiyarına veriləcək. Mətbəx 500 nəfərə xidmət göstərəcək texniki imkanlara sahibdir. Burada ən müasir mətbəx avadanlıqları quraşdırılıb. Mətbəxdə bütün yeməklər gigiyenik standartlara uyğun olaraq hazırlanır. Ərzaq, meyvə-tərəvəz, ət və süd məhsullarının qorunub saxlanılması üçün hər bir şərait mövcuddur. Mətbəxtdə çalışan personal xəstələrə xüsusi təyinat əsasında yeməklərin hazırlanması və paylanması üzrə təcrübəyə malikdir. Xəstəxanada təmizləmə və dezinfeksiya işləri dövrü olaraq dəqiqliklə və keyfiyyətlə həyata keçirilir. Eyni zamanda istər işçi heyətin geyimləri, xəstələrə xidmət göstərilən palataların bütün yataq dəstləri xəstəxanada mövcud olan cəmaşırxanada yuyularaq müasir tipli, Avropa istehsalı olan qurutma avadanlıqları silindir ütülərlə tam gigiyenik qaydada təmizlənərək yenidən xidmət bölməsinə təqdim olunur. Məlhəm Beynəlxalq Hospital. Özünüzün və sevdiklərinizin sağlığını etibar edə biləcəyiniz xəstəxana. Bu qədər. Çalışın, sağlam qalın.